Futbolda ilk penalti zərbəsi necə yaranıb? Bilmirsiniz? O zaman diqqətiniz videoda olsun. 19-cu əsrin sonlarında futbolun qaydaları indikindən çox fərqli idi. Təsəvvür edin, cərimə meydançasında rəqibi yıxırsınız və cəza olaraq sadəcə adi bir cərimə zərbəsi təyin olunur. Bəli, o vaxtlar penalti anlayışı yox idi. Bəs futbola bu qayda necə gətirildi? Hər şey 1890-cı ildə Şimali İrlandiyalı qapçı William Makramın bir təklifi ilə başladı. O, cərimə meydançasındakı kobudluqlara görə birbaşa qapıya zərbə endirilməsini təklif etdi. Amma mətbuat və futbolçular bu ideyanı lağa qoydular. Hətta bunu təhqir hesab edənlər də oldu. Bu təklifdən düz bir il sonra Şotlandiya kubokunun finalında bir futbolçu qapı xəttindən topu əli ilə çıxarır. Bu hərəkətin cəzasız qalması isə səbir kasasını daşırdı və həmin ilin yayında nəhayət ki, penalti qaydası qəbul edildi. Təqvim 14 sentyabr 1891-ci ili göstərirdi. İngiltərə çempionatında Wolverhampton və Accrington komandaları qarşılaşırdı. Hakimin fiti ilə futbol tarixində bir ilk yaşandı. John Heath topun arxasına keçdi və dəqiq zərbə ilə tarixin ilk penalti qolunu vurdu. Azərbaycanda isə müstəqillik qazandıqdan sonra keçirilən ölkə çempionatlarındakı ilk penalti qolu 1992-ci ilə təsadüf edir. Həmin il 5 may tarixində çempionatın ikinci turunda 2 oyunda penalti qeydə alınıb. Viləş və Çırağqala komandalarının qarşılaşmasının 40-cı dəqiqəsində Kamran İlyasov, Avtomobilçi və Ümid maçının 71-ci dəqiqəsində isə Bayram Məmmədov penaltini dəqiq yerinə yetirərək tarixə düşüblər. O gündən bəri penaltilər milyonların nəfəsini kəsən, dramatik anlara səhnə olan və çempionları təyin edən futbol qaydasına çevrildi. Bir vaxtlar təhqir hesab olunan bu qayda indi futbolun ən həyəcanlı anıdır.